Azərtel estafetinin növbəti ünvanına Balakən rayonu oldu. Azərtel xəbər verir ki, Yunan Roma güləşi üzrə yeni yetmələr arasında Azərbaycan çempionu Xoşbar Xalayev Balakən şəhərinin girişində Avropa oyunlarının rəmzi qapısında məşəri qəbul etdi. O məşəlçi Heydər Əliyev prospekti ilə hərəkət edərək məşəri növbə ilə bir-birini ötürməklə 2700 metrdən artıq məsafə qət etdilər. Estafetin sonuncu iştirakçısı Yunan Roma güləşi üzrə gənclər arasında Avropa və dünya birinciliklərinin mükafatçısı Hacı Murad Çopsiyev parkın mərkəzində qurulmuş səhnəyə qalxaraq birinci Avropa oyunlarının məşəlini alovlandırdı. Xanım Nağıyeva, Mustafa Dadaşov, Nail Babayev, Azərtacı Balakən. Görüşmeyi müdürler. Mertleşen Balakən sağ olun.